kartografik proyeksiyanın növlərindən deyil. Bu test tapşırığı xəritə bölməsində 10-cu sinifin xəritə və kartografik proyeksiyalar mövzusunda rast gəlinir. Abituriyentlər bilməlidirlər ki, kürə səthi müstəviyə köçürərkən kartografiyada bir neçə proyeksiyadan istifadə olunur. Bunların bəzilərinin dərslik kitabında adı verilmişdir. A bəndində konus proyeksiyası belə bir proyeksiya mövcuddur. Silindrik proyeksiya dünya xəritəsinin müstəvi üzərinə açılmasında istifadə olunan proyeksiyadır. Çoxuzlu proyeksiya kiçik əraziləri qeyd etmək üçün istifadə olunur. Azimutal proyeksiyada qütb ətrafı əraziləri və yarımkürələr xəritəsinin tərtibində istifadə olunur. D bəndində topografik proyeksiya isə belə bir proyeksiya olmadığı üçün kartografik proyeksiya növlərindən hesab oluna bilməz. Beləliklə test tapşırığının doğru cavabı D variantıdır.